Salam dəyərli izləyicilər, fevral ayının 22-si 2024-cü il. Müəllimlərin əmək haqqı ilə bağlı sizə bir vacib xəbəri çatdıracağam. Amma zəhmət olmasa bu videonu bizi izləyən hər kəs paylaşsın. Əgəli müəllim dostlarınız varsa paylaşın və burada üstə gəl düyməsi, plus işarəsi görürsüzsə onu vurun ki, növbəti bu kimi videoları e, deməli izləyə biləsiniz. E, deməli, dəyərli izləyicilər, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü deputat Vüqar Bayramov ə bildirib ki, sosial şəbəkələrdə bizə ünvanlanan əsas suallardan biri də müəllimlərin əmək haqqı artımı ilə bağlıdır. Artımların sertifikasiya nəticələrinə yoxsa ümumi prinsiplərə əsaslanması müzakirə olunan məsələlərdən biridir. Qeyd edəliyik ki, 2024-cü ildə təhsilə ayrılan vəsaitlərin həcmində artımlar nəzərdə tutulur. Bu il təhsil sektoruna ayrılan vəsaitin məbləği əvvəlkilə müqayisədə 142,8 milyon manat artırılaraq 4 milyard 549 milyon manata çatdırılıb. Bu vəsaitin 2 milyard 372 milyon manat, e, manatı birbaşa ümumi təhsil e, xərcləridir, əmək haqqı artımları baxımından. Digər mühüm məqam bu il büdcədən 93,6 milyon manatın ayrılmasının nəzərdə tutulmasıdır. Yəni maaşlardan bağlı əlavə vəsait ayrılması nəzərdə tutulur. Bu vəsaitin 71 milyon manatı sertifikasiya, 22,6 milyon manatı məktəb direktor və direktor müavinlərinin maaşlarına, əlavələrə yönəldiləcək. Bu isə o deməkdir ki, sertifikasiyada uğur qazanan müəllimlərin əmək haqqlarında artımlar olacaq. Bu il 30 min müəllim sertifikasiya imtahanlarında iştirak edəcək yenidən. Ə, yəni e, digər ixtisaslardan gəlir söhbət. Mövcud e, qaydaları əsasən, yəni hazırki qaydalara görə imtahan mərhələsində 30 ballıqdan 50 ballıq arasında e, deməli bal toplayanlar, e, deməli onların əməli haqqı 10% 51 bal, 61 ballıq, e, yəni bu aradakı göstəricini qazananlar isə 35% artıma nail olurlar. Amma deputatın çox maraqlı bir təklifi var, onu da çatdıracağam diqqətinizə. Diferensial sistemin dəyişdirilməsinə və əmək haqqının artımlarının müasir qiymətləndirmə sistemlərinə uyğunlaşdırılmasına e, deputat hesab elir ki, ehtiyac var. Bu baxımdan təklif eləyir ki, ümumi sualların 80%-ndən çoxunu, yəni 48 60 bal 60 baldan 48 bal toplamış müəllimlərin əmək haqqları 35% artırılması e, deməli maliyyə tutumu hesablanmalıdır və buna uyğun olaraq müvafiq qaydalara dəyişiklik edilməlidir. Yəni e, həmin bu təklif gerçəkləşərsə, dəyərli izləcilər, yaxın gələcəkdə təkcə 51-60 bal deyil 48 və ondan yuxarı bal toplayanların e, müəllimlərinin də əmək haqqısa da Artım gözlənilir. Bir daha qeyd edeyim, bu videonu bəyənin, paylaşın ki, e, deməli, digər pedaqoqlar da həmkarlarınızla bu barədə məlumatlı olsunlar.